Salam əziz abituriyentlər, İMV Akademiyada yəni coğrafiya dərslərimiz artıq başlamışdır. Siz də dərslərimizə qoşulmaq üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz. Bugün sizlərə DİM-in birinci hissə toplusunda yer alan ilk mövzuya aid sualları, yəni coğrafi biliklərin inkişafına aid olan sualları izah edəcəm. Baxırıq üçüncü suala. Üçüncü sual belədir ki, qütb ətrafı ərazilərin məşhur tədqiqatçıları. Qütb ətrafı ərazilər dediyi üçün biz burada şimal və cənub coğrafi qütblərini, eləcə də şimal və cənub maqnit qütblərini, həmçinin Antarktida materikini kəşf edən tədqiqatçıları cavab olaraq götürə bilərik. Ona görə də doğru cavabınız burada C variantı idi. Çünki Amundsen və Scott cənub coğrafi qütbünü, Lazarev və Bellushausen ilə bilirik ki, Antarktida materikini kəşf edən tədqiqatçılardır. Doğru cavab C variantı idi. Növbəti 4-cü sualla da omiliyyəş. Sual belədir ki, böyük coğrafi kəşflər dövrünün səyyahları. Böyük coğrafi kəşflər dövrü bilirik ki, 15-17-ci əsrləri əhatə edir. Bu dövrün məşhur səyyahlarına əlbəttə ki, Nəsrəddin Tusi aid ola bilməz. Çünki o, orta əsrlərin məşhur tədqiqatçılarına aiddir. Aleksandr Humboldt ola bilməz. Çünki Humboldt yeni dövrə aiddir. C variantında Kalun, Magellan, Vasco da Gama, Amerigo Vespucci verilib, əlbəttə doğru cavabınız elə C variantı idi. D variantında Amundsen yanlışdır, Humboldt da yanlışdır, çünki onlar yeni dövrə aiddir. E variantında James Cook, Scott, Dejnev, onlar da bilirik ki, yeni dövrün tədqiqatçılarına aiddir. Doğru cavab burada da C variantı idi. Növbəti 5-ci sualla davam edək. Sual belədir ki, ilk coğrafi fikirlərin yarandığı ölkələr. Bilirik ki, ilk coğrafi fikirlər qədim Yunanıstanda, Misirdə, Çində, Hindistanda yaranmışdır. Ona görə də doğru cavabımız B variantı idi. Sonra ilk mövzuya aid olan suallardan 7-ci suala da nəzər yetirək. Sual belədir ki, Cənub qütbünü ilk dəfə fəth etmiş səyyahlar. Cənub qütbünü bilirik ki, 1911-12-ci illərdə uyğun olaraq Amundsen və Scott fəth etmişdir. Doğru cavab burada A variantı idi. İndi isə baxaq 33-cü tapşırığa. Tapşırıq belədir ki, uyğunluğu müəyyən edin. Səyyah və coğrafiyaçılar verilibdir, onların tədqiqat sahələrini təyin etməliyik. Dokuçayev bilirik ki, torpaq coğrafiyası elminin əsasını qoymuşdur. Ona görə də 1-ə uyğundur A. Sonra Aleksandr Humboldt. Aleksandr Humboldt Ant dağlarındakı yüksəklik qurşağını öyrənmişdir. Ona görə də 2-ə uyğundur C. Mercator. Mercator bilirik ki, tərtib etdiyi xəritələri Atlas adlandırmışdır. Ona görə 3-ə uyğundur B. Nikolay Kopernik. Kopernik də bilirik ki, heliosentrik sistem nəzəriyyəsini irəli sürmüşdür, 4-ə də uyğundur, D. Doğru cavabımız burada 1-ə A, 2-ə C, 3-ə B, 4-ə də D. Yekun cavab B variantı idi. 35-ci tapşırıqla davam edək. Tapşırıq belədir ki, sxem verilib, sxemi tamamlamaq tələb olunur. Bir nə ola bilər? Bir coğrafiya elminin inkişaf mərhələləridir. Ayrılıb yeni dövrə. Və 2 nə ola bilər? Fikir versəniz, burada Magellan verilib, Amerika verilib. Magellan bilirik ki, böyük coğrafi kəşflər dövrünün məşhur tədqiqatçısı səyyahdır. Amerika qitəsi də bilirik ki, böyük coğrafi kəşflər dövründə kəşf edilmişdir. Ona görə də 2-nin cavabı hökmən böyük coğrafi kəşflər dövrü olmalıdır. 1-ə coğrafi elminin inkişaf mərhələləri, 2-ə böyük coğrafi kəşflər dövrü olmalıdır. 3 nə olar? 3 fikir versək, Magellanla bağlı bir belə deyək, hadisədir, bir kəşfdir. Ona görə də 3-ün cavabı əlbəttə ilk dünya səyahəti olar. Sonra 4 nə olar? 4 fikir versəniz, yeni dövrə aiddir və Bellushausen ilə bağlıdır. Bellushausen və Lazarev bilirik ki, Antarktida materikini kəşf etmişlər. Deməli, 4-ün cavabı Antarktidanın kəşfi ola bilər. Sonra 5 nə olar? Amerika ilə bağlı olsun. Əlbəttə, Amerikanı kim kəşf edib? Christopher Columb. Ona görə də 5-in cavabı Christopher Columb-dur. 6 isə yeni dövr olsun. Avstraliya və Avstraliyanı kəşf edən də bilirik ki, ilk dəfə Avstraliya sahillərində Yanson oldu, sonra Bell Tasman gəldi 1642-də, amma Avstraliyanın müstəqil materik olmasını sübut edən kim idi? James Cook. Ona görə də 6-ya cavabınız James Cook uyğun gəlir. Doğru cavab burada B variantı idi. İlk mövzuya aid sonuncu sualla da tanış olaq. Sual belədir ki, Aleksandr Humboldtun Cənubi Amerika materikinin tədqiqində xidmətləri. İlk dəfə materikinin geoloji xəritəsini tərtib etmişdir. Bəli, bu fikir doğru fikirdir.
şərq sahillərinə isti cərəyanların təsirini öyrənmişdir. Bu fikir də doğru fikirdir. Materikdə Anhel şəlaləsini kəşf etdi, xeyir yanlışdır. Bir çox faydalı qazıntı yataqlarını kəşf etdi, bu da yanlışdır. Orada geoloji xəritə hazırdır, ancaq faydalı qazıntı yataqlarını kəşf etməsi yanlışdır. Qərb sahil rayonlarının iqliminə soyuq cərəyanların təsiri, bu da yanlışdır. Ant dağlarında yüksəklik qurşaqlığını müəyyən etmişdir. Bu fikir də doğru fikirdir. Yekun cavablar 1, 2, 6 B variantı idi.